Salamlar Mərbinizi. Çox yaxşı komandaya qarşı oyunumuz olacaq. Böyük Avropa təcrübəsi olan bir komandaya qarşı və həm yaxşı baş məşqçiləri, həm də yaxşı futbolçulardan ibarət bir komandaya qarşı oynayacağıq və həqiqətən mən öz komandama güvənirəm və çox istəkliyik. Və istəyirik ki, burada layiqli oyun göstərməyə və yaxşı mübarizə aparmaq istəyirik. İlk dəfədir, yəni qrup mərhələsindən çıxmışıq və belə bir oyuna hazırlaşmışıq. Və buna görə ən azından inanıram ki, futbolçularımız özlərinin ən yaxşı oyunlarını göstərməyə çalışacaqlar və yəni ilk oyunda belə deyək ki, rəqibi daha yaxından tanıyacağıq. Onların gücünü bilsək də, amma tam əminliklə oyundan sonra oyunun gedişatını da biləcəyik ki, rəqibin gücünü. Hər bir halda inanıram ki, azarkeşlərimizi sevindirmək üçün, yaxşı oyun göstərmək üçün və yaxşı mübarizə aparmaq üçün gəlmişik.